Bugün qısaca skalyoz haqqında bəhs edəcəm. Skalyoz onurğa sütununun 10 dərəcədən çox əyilməsinə deyilir. Lakin skalyoz zamanı sadəcə onurğa sütununun yana əyilməsi deyil, eyni zamanda onurğa fəqərələrinin bir-biri üzərində vurulması da baş verir. Bu səbəbdən uşaqlar önə doğru əyildiyi zaman hündürlük fərqi görə bilərik. Uşaqların 2-3%-də kiçik dərəcədə skalyoz görülməkdədir. Altda yatan xüsusi bir xəstəliyi olmadan və anadan gəlmə olmayan skalyozlara idiopatik skalyoz deyirik. İdiopatik skalyoz çox hallarda 10 yaşından sonra rastlanır. Uşaqların 2-3%-də kiçik dərəcədə skalyoz vardır. Böyük dərəcəli skalyozlar isə qızlarda oğlanlardan 7 dəfə daha çox rastlanmaqdadır. 50 dərəcənin üzərində olan skalyozlar artmağa meyilli olurlar. Belə ki, kiçik dərəcəli skalyozlar böyümə tamamlandıqdan sonra artmadığı halda 50 dərəcənin üzərində olan skalyozlar ildə 1 dərəcə artdığı göstərilmişdir. 15 yaşında 50 dərəcə skalyozu olan bir uşağın 65 yaşında 100 dərəcə skalyozu olacağı gözlənilir. Skalyoz dərəcəsi artdıqca döş qəfəsində həcminin azalması, ürək ağciyər problemləri yaranma ehtimalı yüksəkdir. Bu səbəbdən 45 dərəcənin üzərindəki skalyozlar və artmağa meyilli olan skalyozlarda əməliyyat göstərişi vardır.